Enniniz ərazidən kök, həqiqi üslü qüvvət, onun xassələri, ədədlərin müqayisəsi. Bir nömrəli sual. 4 vurulsun 10 üstü 3, demək. 4 vurulsun 10 üstü mənfi 3 nə deməkdir? Ümumiyyətlə üstü mənfi olanda, misal üçün 10 üstü mənfi 2 nə deməkdir? Yəni 1 bölünsün 10'un kvadratı deməkdir. Misal üçün 10 üstü mənfi 3 nə deməkdir? 1 bölünsün 10'un kubu deməkdir. Yəni A üstündə mənfi 1 olanda, yəni bu 1 bölünsün A olur. Məsələn, A üstündə mənfi 2 olsa, 1 bölünsün A kvadratı olur. Aydındır. Qayda budur. İndi bu 4 vurulsun nə? 1 bölünsün 10'un kubu. Üstə gəl 2 vurulsun, 1 bölünsün 10. Üstə gəl 5, üstə gəl 3 vurulsun 10'un kvadratı. 4'ü 10, demək bu 4 bölünsün 10'un kubu 1000 deməkdir. Üstə gəl 2 bölünsün 10, üstə gəl 5, üstə gəl 10'un kvadratı 100 eləyir. 3'ü də 100'ə vuranda olur 300. Bu 0'dan 1000'də 4'tür. Üstə gəl 0 tam 10'da 2, üstə gəl 305. Bunları biz alt alta toplasaq 305 yazacağım. Tamları bir yere yazıram. Yani burada tam koysak. Mesela 0 tam 10'da 2, 0 tam 004. Burası 0'ı yerleştirerek. Burada 0 var yerleştirerek. Alt alta toplayaq. 4, 0, 2, 305. Cevap ne oldu? 305 tam 1000'de 305 tam 1000'de 204. Yani cevap yani. Keçək 3 nömrəni sağ olun. Səkki, 3 nömrəli sual. Qaydan əvvəlcə izah edirəm. 8 üstündə 2 bölünsün 3 düzdür. Met A üstündə M-də N-dir. Birinci, bu rasional üstü qüvvətdir. Rasional üstü qüvvəti kök 6 formaya çevirəndə kök işarəsi qoyulur. Əsası A-nı yazırıq. Buradakı, baxın, N-i yazırıq, surəti yazırıq qüvvətə, məxrəci yazırıq dərəciyə. Aydındır. Sürəti yazırıq qüvvətə, məxrəci yazırıq dərəcəyə. Yəni 8, 2 yazarsan bura, 3 yazarsan bura. Bu eləcək 3-cü dərəcədən 64. Bunun da cavabı olacaq neçə? 4-ün kubu 64 olur, cavabı olacaq 4. İndi 125-də 1-i göstərirəm. 125, 3-də 1-i. 125-də 3-cü dərəcədən 125, qüvvətində 1. Bu da 5 eləyəcək. Və yaxud da bunu başqa cür də göstərə bilərəm. İndi göstərəcəm birazdan. 64 üstündə 3-də 1-i. 64, 3-cü dərəcədən bu da eləyir 4. Yəni oldu nə? 4 üstə gəl 5, çıxılsın 4. 4-lər gedəcək, cavab olacaq 5. Bunun cavabı nə oldu? 4, bunun cavabı 5, bunun cavabı 4. Bu şəkildə. İndi nəyi izah edirəm? Bax, mən bunu başqa cür sənə göstərə bilərəm. Bu şəkildə. 8 üstü 3-də 2 deyil. Bax, 8-i yazarsan nə? 2-nin kubu kimi. Üstündə nə? 3-də 2. Bak, diqqətlə baxsan görəcəksən. Bunlar bir-birinə vurulur. Bunlar bir-birinə vurulanda 2 olacaq. Yəni 2 üstü 2 eləyir 4. Aydındır. Və yaxud da 125 üstündə 3-də 1-ini də göstərə bilərsən. 125-i 5-in kubu kimi göstərə bilərsən. Üstündə 3-də 1-i göstərək. Bax, 3-ü 3-də 1-ə vurursan bunlar gedir ixtisar, qalır 5. Başa düşdünüz? Bu formada işləyə bilərsiniz. 5 nömrəli sual. Doqquz vurulsun, x-in kubu vurulsun. Y üstü mənfi 2. Bax, y üstü mənfi 2 nə deməkdir? 1 bölünsün, y-in kvadratı vurulsun. 3 üstü mənfi 1, 1 bölünsün, 3 deməkdir. X üstü mənfi 2, 1 bölünsün, x-in kvadratı deməkdir. Bu da y-in kubu. Diqqətlə baxsan görəcəksiniz ki, 9'u 3'te 1'e vuranda 3 eləyir. Bax indi, x kubu ilə x kvadratı ixtisar gedir. Burada nə qalır? X qalır yuxarıda. Y kubu ilə y kvadratı gedir. Burada qalır y. Yuxarıda nə qaldı? X vurulsun y. Yəni 3xy cavab. Aydındır. Eləyim bir de izah. 6 da eynisidir. 7 nömrəli sual. 6 üstü mənfi 6. Aşağıda baxın, əsaslar eynidir. Bir-birinə vuranda qüvvətlər toplanır. Yəni mənfi 3-ün üstünə mənfi 2 gələndə mənfi 5 eləyir. Böləndə üstlər çıxılır. Yəni mənfi 6-dan çıxarsan nəyi? Mənfi 5-i. Bu da mənfi 6 üstə gəlir 5-dir. Mənfi mənfilər üstə gəlir olur. Qalır mənfi 1. A üstü mənfi 1. Bu da 1 bölünsün adı.
8 en iyisidir. 9 numarası o. Deməli 2 üstü mənfi 2 vurulsun. 2 üstünde bu. 2 üstü mənfi 12 eləyir. Aşağıda 2 üstü neçə eləyir? Mənfi 14. Bax indi. Əsaslar eynidir. Əsaslar eynidir. 2 qalır. Mənfi 2-nin üstünə mənfi 12 gəlir. Neçə elədi? Mənfi 14. Aşağıda 2 üstü mənfi 14. Cavab oldu. Bir eyni şeydir. İxtisar gedir. Aydındır. 11 numara son. Altyazı 81 üstünde 4'te 3'tü. Bakın. 81'i yazarsan da 3 üstünde 4. 81'i yazarsan 3 üstünde 4. 81 ne demeydi? 3 üstünde 4 demeydi. Üstünde ne? 4'te 3. Vurulsun. 3 üstü mənfi 2. Sıxılsın. Bu 27'ni yazacağım. 3'ün kubu kimi? Üstünde de bunu seçeceğim düzgün olmayan kəsirə. Bu da ne demekti? Mənfi 3'te 4 düzdü. Bunlar 3, bunu buna vuranda 3'ler ixtisar gelir. Qalır ne? 3 üstünde mənfi 4. Yani vurulsun ne? 3 üstünde mənfi 4. Vurulsun. 81'in yerine yazacağım 3 üstünde 4. Aydın olur. Burada ne olur olsun. Üstü 0'dırsa bunun cevabı 1 olacak. Çıxılsın 1. Bu minne 8'dir. Bak bunu burada ben kenarda göstereceğim. Buralar silimindir. Bu ise kenarda göstereceğim burada. Bu minde 8. Minde 8. Üstünde ne? Mənfi 1 bölünsün. 3 düzdür. Bu mənfi olduğuna göre bunun yerini değiş. 8'de 1000 ile. 8'de 1000 ile. Üstüne 3'te 1 yaz. Bu ne demektir? Kök altında 3. dereceden 8'de 1000. 1000'den 10 çıxacaq. 8'den de 2 çıxacaq. 10 da 2'ye bölündü 5 eləyir. Başa düşdünüz necə? Bu 5 elədi. Yani buranın cevabı 5 oldu. Bu da üstüne gəl 5. Bu 4 ile 4 getdi. Qaldı 3'ün üstü 3. Vurulsun 3 üstünde mənfi 2. Bak biri 3 üstü mənfi 4'dür. Biri de 3 üstünde 4. Bula vuranda üstler ne olacak? Toplanacak. Mənfi 4 üstüne gəl 4. Bu da mənfi 1. Çıx 1 üstüne gəl 5. Bu neçə olacaq? Qüvvətlər toplanacaq. 3'ün üstündə mənfi 2 gəlir 1 eləyir. 3 üstü 1 çıxılsın. 3 üstündə 0 çıx 1 üstə gəl 5. 3 üstü 1 üstü çıx 1 çıx 1 üstə gəl 5. Cavab oldu 6. Anladın? İzah edeyim bir de. Oxşarını izah edeyim bunun oxşarını. Bu biraz qarışıqdır. Oxşarı var 13 nömrəli sual. 13-də izah edərəm oxşarını. Demek devam edelim. 6 üstü 2'de 1. Vurulsun. 4 üstü 4'te 3'tü. 4'ün yerine. Bunu bir yazar bakalım. Altı üstü 2'de 1 böyle yazabiliriz. Kök altında. Kök altına çevirelim. 2 buraya yazılır. 6 buraya. 4'ü yazar. 3 buraya yazılır, 4 buraya yazılır. Aydın da vurulsun. 4 üstü mənfi 4. 4 üstü mənfi 4'te 1'dir. Şu, bu ne demektir? Baxın. 4 yazdı. Bu mənfi sürətə aiddir. Ha. Başa düşürsünüz. Mənfi sürətə aiddir. Yani mənfi 1 buraya yazılır, 4 de buraya yazılır. Aydın oldu buraya da. Bura kadar aydındır. İndi baxıram ki, bunun dərəcəsi 4. Bunun da dərəcəsi 4. Bunun da dərəcəsi 2'dir. Bunun da dərəcəsini 4 eləsəm, hamısını eyni kökün altında yazarım. Bunun da dərəcəsini 4 eləmək için bunu 2'ye vururam. Bunun da üstüne 2 yazıram. Oldu 4. dərəcədən 36. Vurulsun. 4. dərəcədən 64. Vurulsun. 4. dərəcədən 4'te 1. Hamısını bir kökün altına salanda 4. dərəcədən 36 vur 64 bölünsün 4. 64 ile 4 ixtisar gelir, kalır 16. 4. dereceden 36 vurulsun 16. 36. Bakın 36'ın yazacağım. 9 vurulsun 4 kimi. 16 2 üstü 4 demeydi. 36 ise böyle olan bir şey gruplarına ayrı. 9 vur 4 demeydi.
9 3 üstü 2'dir. Vurulsun 4 2 üstü 2'dir. Aydındır. Ya 4. dereceden 2 üstünde 6 vurulsun da 3 üstünde 2. Buradan da ne çıkacak harica, kökün haricine? Bak 2 üstü 6'ını 2 üstü 6'ını 2 üstü 4 vurulsun 2 üstü 2 kimi yaz. Vurulsun. Hayır. Nedir? Bakın. Ben yeniden parçalamışım bunları. Ha, hiç ona ihtiyacı yokmuş. Doğru. Ben niye yapmışım bunları? Bakın buraya. Dördüncü derece 3 üstü 2 vur. 2 üstü 2 vur. 2 üstü 4 var yazar. 2 üstü 4'ten 2 çıkacak. 2 üstü 4'ten 2 çıkacak. Bunlar da kalacak yerinde. Dördüncü dereceden 9'u neyse vuracağım 4'e. Neyse sevk etti burada. Evet. Neyse sevk etti burada. Baştan yazar. Neyse sevk etti. Ayakla ben kök 6 formasında yazdım. Evde yazabilirsen. Yine başka onu yazıram. 6 üstü 2'de 1 necə yazabilirim? Bakın 2 üstü 2'de 1 parçalıyorum. 3 üstünde 2'de 1. Vurulsun. 4'ün yerine 2'nin kvadratı yazıram. Onun da üstüne 4'te 3 yazıram. Vurulsun. 4'ün yerine 2'nin kvadratı. Onun da üstüne ise menfi 1 bölünsün 4. Demek 2 üstü 1 bölü 2 vurulsun. 3 üstünde 1 bölü 2 vurulsun. Bunlar ixtisar gedəcək. Alacaq 2 üstünde 2'de 3. Vurulsun. Bunlar yine ixtisar gedəcək. Bu 2 kalacak. 2 üstünde mənfi 1 bölünsün 2. Aydın mı? Bunlar ixtisar gedəcək bak. Bunlar ixtisar gedəcək. Niye? Çünkü bu 1 bölünsün 2 üstü 2'de 1'dir. Çünkü mənfi var axı bu. Burada mənfi var ona göre. Ya yani bunlar ixtisar gedməyi bildiniz. Kaldı ne? Bunlar. Bunları yazıram burada. Bakın bu ne demeydi? 3 kökün altında. Bu da bəs bu nə deməkdir? Kökün altında 2'nin kubu. Bu da 1 kökün altında dərəcələrin olduğuna göre 3 vurulsun 8. Kökün altında 24 eləyir. 24'ü yazaram 4 vurulsun 6 kimi. O da 4'ten 2 çıxacaq. 6 da qalacaq yerində. 2 kökdə 6. Başa düşdük. Hayır. Mənfi kökün dərəcəsi həmişə natural ədəd olur. 2-dən böyük bərabər təbii ki. 13 nömrəli sual. Baxın, üstü nədir? Sıfırdır. Üstü sıfırsa bunun cavabı 1'dir. Çıxılsın. 2 üstü mənfi qaldı yerində. 64 üstü 3'də 2 var. Bunu mən sadələşdirəcəm. 64 üstü 3'də 2. 64 2 üstü 6 deməkdir. Üstündə nə? 3'te 2. Bunlar da buranda ixtisar gedəcək. 2 üstündə 4 qalacaq. Yəni bunun cavabı nə oldu? 2 üstündə 4. Çıxılsın. İndi mən bunu sadələşdirəcəm. 8 üstündə mənfi 1 tam 3'te 1, 3'te 4 deməkdir. Düzgün olmayan kəsrə çevir. 8'i 2'nin kubu kimi yaz. Üstündə mənfi 4 bölünsün 3'ü yaz. Burada 3'ler gelecek. Alacak 2 üstünde mənfi 4. Şimdi bunun yerine yazacağım. 2 üstünde mənfi 4 vurulsun. 32'nin yerine 2 üstü 5 yazacağım. Bu minde 1'i gösteririm kenarda. Bakın minde 1 üstünde mənfi 1 bölü 3. Bu nece sadeleşir? Mənfi olduğuna göre birinci bunun yeri değişir. Minde 1 olur artık 1000. Yani 1'den 1000. Mindi. Üstünde ne? Mənfi 1 bölünsün 3. 1000 onun kubu demeydi. Mənfi getirdim. Burada 3'te 1 olacak artık. Bu da 3. dereceden kökün altında 1000 demeydi. Bunun da cevabı 10 çıkır. Yani bunun cevabı ne oldu? 10 oldu. Yazak yerine 10. 1 çıkılsın. Bunun cevabı ne çelir? Toplanır. Yani mənfi 2-4 gelende 2 eləyir. Çıxılsın. Bunun cevabı ne çelir? 2 üstünde 1 eləyir. Toplanır 1 kalır. Mənfi 4 ile 5'in cevabı 1 eləyir. Üstüne gel 10. 1 çıkılsın 4. Çıxılsın 2. Üstüne gel 10. 1'den 4 çıkanda mənfi 3, mənfi 5, 5. Cevap olacakmış.
Aydın. 14 numara son. Bu ne derece tavır adı? Yaxşı. Bunun her tarafı yok. Ayrı ayrı eləyək. Bunun yukarıdakı kubu ne olur? Kök gelir, qarı 9 vurulsun, kök de 3 bölünsün. Aşağıdakı necə olacaq bəs? Deməli, kökün altında içərdəkinin kubu. 3 vurulsun, 3-cü dərəcədən 3 kubu. Elə də olar da ben böyle yazdım. Fark yok. Yani müxtəlif üsullarla yazmaq olar. Baxın, yuxarıdakının kubunu ayrı tapdım. Aşağıdakının kubunu da ayrı tapdım. Yani ayrı-ayrı. Burada bilirsiniz ki, kub içeri girir. Yani kökün altına. Yuxarı 9 vurulsun, kökdə 3. Aşağıda. Baxın indi. Buradakı kub. Buradakı kub. 3'e de ait. 3'ün kubu neyir? 27. Bəs bunun kubu neçə edir? 3. 9 kökdə 3. Bu da oldu kökün altına olan 81 düzdür. 9 kökdə 3 bölünsün. 81'e 9 sıfır. 9'lar gedir. Kalır kökdə 3. Belə. 15 nömrəli sual. Bu da oxşardı ama bunu da izah edirəm. Çünkü kötü kullanırım. Baxın bu necə eləyəcək? Vurulsun. Bak, ikisini de bakın ikisini de derecesini eynileştirir. Bir çocuğun altını yaza bilirim. Mesela yukarıdaki neyse vuracağım. Altın dereceleri ikiye vuracağım. İçeridekini tabii ki ikiye vuracağım. Kvarta ikiye vuracağım. Aydındır. Aşağıdaki neyse vuracağım bəs? İkiye vuracağım. Tabii ki içeridekini de eynileyeceğim. Kuba yükseldeceğim. Dereceleri eynileştirir. İki vurulsun 12. dərəcədən. 4'ün kvadratı 16. Kökdəkinin kvadratı 2 eləyir. Aşağıda 12. dərəcədən 8'in kubu vurulsun. Bunun kubu da 4 eləyir. Baxın, 2 vurulsun 12. dərəcədən. Bir saniye. 2 vurulsun. 2'ni burada yazmamışız. Bak 2 vurulsun. 12. dereceden 16 vurulsun. 2 bölünsün. 8'in kubu vurulsun. 4. 2 vurulsun. 12. dereceden. Baxaq deməli. 16'nın 4 ixtisar getdi. Qaldı 4. Yuxarı qaldı 8. Yuxarıda 8 qaldı. Yuxarı 8 elədi. 4'ü 2'ye vuranda. Aşağıda 8'in kubudur, yuxarı 8'dir. Deməli 8 ilə 8'in kubu gedəcək, qalacaq 8'in kvadratı. Yəni 1 bölünsünlər 8'in kvadratı. Bu 8'in kvadratı nə deməkdir? Bəs 2 vurulsun 12-ci dərəcədən 1 bölünsün. 8'in kvadratı burada göstərirəm. 2'nin kubu deməkdir. Bu da üstü 2, bu da 2 üstündə 6 deməkdir. Yəni 2 üstündə nə? 6. 2 vurulsun 12. dərəcədən bir de yazmayayım bir şey bir dəqiqə. Birbaşa cavabı çıxardıq artıq. 2 vurulsun. Baxın bu ixtisar gedir burada. Burada 2 qalır. Yəni kökün altında 2-ci dərəcədən 1 bölünsün 2. Bu da 1 böl kökdə 2 deməkdir. Yəni 2 bölünsün nə? Kökdə 2. 2-ni də kökdə 2-yə böləndə kökdə 2 qalır. Başka üsullarla yazmak olar. Aşağıda bu üsullarla yazmak. Şimdi başka, mesela üstü kuvvet o da olar. Böyle üstü kuvvetle de yazmak olardı. Başka daha üsullarla yazmak olardı. 16. Mesela 16 numara sağlı izah edir. Ha? 16'nı izah elediğim kaydayla 15'i de yazabilirdim. Mesela 16 numara biraz başka yolla izah edeceğim. Onunla yazabilirdim.
Bakalım da bura. Kökün altında. Bunu bir de yazın. Göstereyim deyim. Ne deyir? İfadəsinin əsası A olan qüvvət şəklində göstərin deyir. Baxın bura. Bu A'nı görsün burada. Bu A'nın bizim qayda neydi? M bölünsün M'ydi de. Yani bunun qüvvəti nədir? 1'dir. Bunun dərəcəsi 2'dir. A üstüne 1 bölünsün 2 vurulsun. O biz bu A üstü. Baba A üstü. Bunun qüvvəti 1'dir. 1 bölünsün neçə? 3 yox. Bu A təkcə 3-cü dərəcənin kökünün altında deyil ki. Həm də 2-ci dərəcənin kökünün altındadır. Yəni bu dərəcləri bir-birinə vuracaqsan. 2-ni 3-ə vurarsan 6. 1 bölü 6 vurulsun. Bəs bu nədir? A üstündə bu da 1 bölü 6'dır. Aydındır. Yəni bu birisi də. Bu şəkildə. Bunu həll eləyən nə olacaq? Qüvvətlər toplanacaq. 2-də 1, 6-da 1, 6-da 1. A üstündə neçə olacaq? 3-də 1, 2-də 1, 6-da 5. Əgər belə bir cavab yoxdursa, ona kök altında olacaq. Məncə belə cavab olmalıdır. Əgər olmasa bu şəkildə yaza bilərsən. 5 bölü 6. Məncə cavab belə olacaq, çünki qüvvət üstüdür. A üstü 6, A variantı. Aydındır. Yazım oxşarında bunun. 18 nömrəli sual. Bax, əgər dərəcə təkdirsə, qüvvətlə dərəcə ixtisar getdi. Çıxan cavab elə mənfi 5-in özüdür. Gördük. Üstəgir. Əgər dərəcə qüvvət cütdüsə, çıxan cavab modulda çıxır. Elə. Bu da vurulsun. Üçlər eynidir, qalır. Dörddə birin üstünə gəlirsən nəyin? Mənfi 9-da 4-də 9-u. Yəni qüvvətlər toplanır. Bu da eləyir mənfi 4-də 8. Bu da eləyir mənfi 2. 3 üstündə mənfi 2. Aydındır. Bu da bərabərdir. Mənfi 508 yəni eləyir 3. Vurulsun. Bu da bu 9-da 1 eləyir. Yəni buranın cavabı 9-da 1-dir. 9-da 1-dən də 3-də 1 çıxır. Üçlər gedir, cavab qalır 1. Başa düşdük. 19 də eynisidir. 20 nömrəli sual. Deməli fikir ver. Bu necə eləyəcəyik? Y üstü 0 uşaqlar. Bunun cavabı 1'dir. Ne olur olsun? Üstü 0'sa 1'dir. Bu getdi. Çevir qüvvət formasında yazaq. Bu nə deməkdir? Bu dairə aldığım nə deməkdir? 3 üstündə 3'də 1. Bəs bu nə deməkdir? 3'ün kvadratı 9'un yerine 3'ün kvadratı yaz. Üstüne yaz 12'de 7'dir. Bəs məxrəcə nə yazacaqsan? Sən kök altında 3'ü. Kök altı 3 nə deməkdir? Nə deməkdir bəs? 3 üstündə 2'de 1. Bunlar ixtisar gedir. 3 üstündə neçə qalır? 6'da 7'dir. Bəs bu nə deməkdir? 3 üstündə 2'de 1. Anladın mı? Deməli, necə olacaq? Qüvvət qalacaq uşaqlar. 3'de 1, üstə gəl. 6'da 7, çıxılsın nə? 1 bölünsün 2. Deməli, surətdə vurulanlar toplanır, böləndə çıxılır. Bu da olacaq 3 üstündə. Üstünə. Peki. Dəqiqdir sanırım. 3 üstü 1 eləyir. Bu da eləyəcəli 3. Eləyir. Eləyir. 22 nömrəli sual. Baxırıq ki, hamısında əsaslar eynidir. Əsaslar eynidirsə, yuxarı vuranda qüvvətlər toplanır. Yəni 3-ün üstə gəl 2, üstə gəl 2-ün üstə gəl 1. Yenə məxrəcdə də qüvvətlər eynidir. Üstlər nə olacaq? Toplanacaq. Bərabərdir. Yuxarıda mənfi 7 üstündə. 3-ün üstünə 2-ün gəl. 5-ün üstə gəl. 2 ilə 1-i topla. 3. Aşağıda mənfi 7 qüvvətində. 1 üstə gəlinə 5-in.
böləndə üstə çıxılır. Yəni mənfi 7. Yəni 5-in üstə gəl 3-dən çıxacaqsan 1 üstə gəl 5-ini. Buna çıxanda qalacaq 2. Mənfi 7-nin ekvivalenti 49 olacaq. Aydın mı? 23 nömrəli sual. Uşaqlar burada 4'dür, burada 2'dir. Bunlar ixtisar 2'dir, ancaq burada 2 qalır. Yəni bu nə demək? Yəni bunun cavabı belə olmalıdır. Burada əgər 2 qalıbsa, o demək ki, kök qalıb və kökün dərəcəsi 2'dir. 2 üstə ya kökdə 5. Yəni cavab belə qalmalıdır, amma kök yoxdur, bu səhvdir. Üçüncü dərəcə olanda 3'dən ixtisar gedir və bu olduğu kimi çıxır. Bu düzdür, bu səhvdir. Bu isə mənfi 2, bu da düzdür. Yəni 2 ilə 3 düzdür. 25 nömrəli sual. Şuna bunlar bir-birinə vurulur. Bu da müxtəsər vurma düsturudur. Həmişə müxtəsəri yazanda çıxmaya baxın. Yəni ardıcıllıqda çıxmaya baxın. Yəni kök 6 üçün kvadratı çıxılsın, kökdə 5-in kvadratı olacaq. Müxtəsər vurma düsturudur. A üstə gəlir, A çıxır B. Bu da 3 çıxılsın 5, 5 üstündə mənfi 2, 1 bölünsün 25 eləyəcək. Aydındır? Y variantı. Tamam eləyək. 27 nömrəli sual. 27 nömrəli sual. Ədədlərdən hansı müsbətdir? Ədədlərdən hansı müsbətdir? Bu necə eləyəcək? Misal üçün, gəlin A variantını araşdıraq. A variantını araşdıraq. Bu necə? Baxın, rəngə boyadığımı necə sadələşdirəcəyik? Uşaqlar, ya eyni əsasa gətirəcəyik. Ya da ki, kökün dərəcələrini eyniləşdirəcəyik. Ya kökün dərəcələrini eyniləşdirəcəyik, daha rahat aparıq. Baxın, buradakı ikini salacağım içəri. Olacaq 5-in zərəcədən, 3-cü dərəcədən. 2 içəri 2-nin kubu kimi girir, vurulsun 2. Bu dərəcələr bilirsiniz ki, bir-birinə vurulur. 3-ü 5-ə vuranda 15 eləyir. 2-nin kubunu da 2-yə vuranda eləyir 16. Baxın, bunun cavabı oldu neçə? 15-ci dərəcədən 16. Çıxılsın nə? 10-cu dərəcədən 6. Düzdür? Şəkildə. İndi baxın. Bunun arxasını necə eləyəcəyik? Baxıram ki, birinin dərəcəsi 15-dir, birinin dərəcəsi 10. Necə eləyəmək olar? Dərəcələri eyniləşdirəcəyik. Yəni, hər ikisini 30-a gətirəcəyik. Bunu 2-yə vuracaq, bunu kvadrat eləyəcəm, bunu 3-ə vuracaq, bunun kubu eləyəcəm. Bu oldu belə. 30-cu dərəcədən 16, 256. Bu oldu 30-cu dərəcədən 6 kubu 216. Dərəcələr eynidirsə, kökün 6 böyük olan böyükdür. 256 216'dan böyükdür. Böyükdən kiçik çıxanda müsbət qalır. Yəni bu cavabı müsbət olacaq. Digər misallarda eyni bu qayda ilə gedir. Onu sizə göstərəcəm bir-bir. Məsələn, bunu neçəyə vuracağım? 3-ə, ki 18 olsun. Bunu özünü 3 yaz. Deməli neçə oldu? Bir saniyə. Bir dəqiqə. On sekizinci dərəcədən nə? 8. Çıxılsın 18-ci dərəcədən 12. Bax, dərəcələr eynidir. Deməli, temanı tutur. Yəni, sualı əzbərsiz kimi baxma. Tema nədir? Dərəcələri eyniləşdirirsən, full müqayisə edirsən. Bu qədər basit. 8 12-dən kiçik olduğuna görə, kiçikdən böyük çıxanda mənfi qalır. Bunun cavabı oldu müsbət, bunun cavabı oldu mənfi. Keçək bura baxaq. Biri 4-dür, biri 6-dır. Ne eləyəcəm? 12-yə gətirə bilərəm ortaq olaraq. Bunu 3-ə vuraram, qüvvətini 3 yazaram. Bunu 2-yə vuraram, bunu qüvvətini 2 yazaram. 12-ci dərəcədən 4-ün kubu 64 eləyir. 2 dəfə 6-ın 12, 8-in kvadratı neçə eləyir? 64. Bunun cavabı 0 olacaq. Eyni şeydən eyni şey çıxacaq. Y variantına baxıram. Bunu 4-ə vuraram, 12 eləyirəm. Bunu da 3-ə vuraram, 12 eləyirəm. Burada 4 yazaram, burada 3 yazaram qüvvətlərə. 12-ci dərəcədən 12-ci dərəcədən baxın bura. 12-ci dərəcədən 2 üstü 4 16'dır. 12. dərəcədən 3'ün kubu da 27'dir. Kiçikdən böyük çıxanda nə qalır? Mənfi. Bu da mənfidir. Keçən D variantını izah edeyim. D variantını izah eləmək üçün altdakını siləcəm. İkini salacağım içəri. Bu qalsın yerində. Bu kök də qalsın yerində. İkini sərsanda 2'nin kvadratı girir. Vurulsun 3. Çıxılsın. 3. dərəcədən 5. Deməli, bunun dərəcəsi 2'dir.
Bu 6-cı dərəcədən 2 kvadrat 4 4 bölünsün neçə eləyir? 12 çıxılsın. 3-cü dərəcədən nə? 5. Aydındır? Baxın indi bu necə eləyəcək? Bunu 2-yə vururam. Bunun üstünü 2 yazıram. 6-cı dərəcədən 12 çıxılsın nə? 6-cı dərəcədən 25. Bunu da cavab eləyəcəm mən. Müsbəti soruşur da A variantı. Bütün sualları izah edin. Aydın olur. 28 de onlara oxşardı. Eynisidir. 29'a baxaq. A da müsbətdir. Şərtdə verib B də müsbətdir. Bu qayda düzdür. Bunlar qaydalardır. Bax. Məsələn, M-in zərəzdənə bölünsə. Bu düzdür. Bu da düzdür. Burada şaka toplama olmur. Vurma olur. Yəni bura toplama yoxdur. Vurma olur. Bu səhvdir. Bu düzdür. Bu da düz olur. Yəni M bölü M olur. Otuzu deyirəm. Uşaqlar, çıxmada ayıra bilmərsən. Ancaq toplamada da ayıra, toplamada da ayıra bilmərsən. Ancaq vurma və bölmədə ayıra bilərsən. Bu səhvdir. Burada M bunu aparır. A'nın özü çıxır. Düzdür. Bu da düzdür. Bu da N'lər gedir. Bu da çıxır. Düzdür. Burada da gedir. Bu da düzdür. Cavab oldu efendim. Sonra 31 nömrəli sual. Baxın indi. Üstü mənfi 1'dir. 4'te 3'ün üstü. Bak, ben necə eləyim? Birinci mötəzəntini həll eləyəcəm. Demək 4'te 3 vurulsun. 1 bölünsün M'in kvadratı vurulsun. N'in məxrəcində 1 var. 1 bölünsün P'nin kubu. Üstündən mənfi 1. Ve məxrəcində olacaq 4M kvadratı P'nin kubu. Yuxarıdan olacaq 3N. Üstündən mənfi 1 olanda sürətlə məxrəc yerini dəyişəcək. 3N 4M'in kvadratı P'nin kubu. Sizin mənfi olduğuna göre yerini dəyişdim. Tabi bir getdi. Cavab budur. Hansı variantı yazacağız? Cavab oldu. 32 nömrəli sual. Aha. Yine bunun üstüne kuvvet kimi yaza bilərik. Yuxarıdakı ne olacak? Bak, A üstünde 2 bölünsün 5 vurulsun. Bu birisi A'la ne yazacağım? A üstünde bunun kuvveti 1'dir. 1 bölünsün ne? 5. Bu da 2'dir. 5'i 2'ye vur. 10 oldu. Yani kuvvet formasını çevirirəm. 1 tam onda 5. Yuxarıdakıları toplayacaksan. Sonra çıxarsan aşağıdakını. 0 tam onda 4. 0 tam onda 1. 0 tam onda 5. 2 olacak da. A üstü 2. Çıxanları kalacak. Aydındır. 33 zeynisidir. 34. Baxır. Baxın bunu necə eləyəcəyik? Gördüyünüz gibi 4'ü yazıram 2'nin kvadratı kimi. 8'i yazıram 2'nin kubu kimi. 16'ını yazıram 2 üstünde 4 kimi. Bunlar gelir burada kalır 2. Bunlar ixtisar gelir burada kalır 2. Bunlar ixtisar gelir burada kalır 2. Demek ki, ikinci zərəzdən 2. Üstüne gel. İkinci zərəzdən kaldı 2. Bu hamısı 2'dir. Bunlar biri mənfi biri müsbət gelir. Cevap kalır. Kökü de 2. Sonra 36 nömrəli sual. Deyir, hansı mənası yoxdur? Bax, bunun mənası var. Çünki kvadrat var. Kvadrat da o mənfi müsbətləşdirəcək. Problem yox. Bunun mənası yoxdur. Niyə? Çünki bu kvadrat təkcə 3-ə aiddir. Mənfiyə aid deyil. Yəni bu kökün 6 artıq mənfi 9 olacaq. Olmaz. 5-ci dərəcədir. Hə. Görmədim onu. Bir saniyə. Burada 5-ci dərəcədir. Mənfi ola bilər. Bu düzdür. Bu da düzüydü. Bu tək dərəcədir. Bu da mənfi 49 eləyir. Bu da ola bilər. Yəni kökün 6 mənfi ola bilər. Çünki düz tək dərəcədir. Bax indi bu 6-cı dərəcə cüt dərəcədir. Mənfi 5-in kubu da mənfi 125 eləyir. Cüt dərəcə kökün 6 mənfi olmaz. Cavab Y variantı. Mənası yoxdur yəni onun. Mənfi ədədi göstər deyir. Bu necə eləyəcəksən? Bax, biri kökdədir, biri kökdə deyil. Kökdə olmayanla kökdə olanı mübahisə eləyəndə. Bax, kökdə olmayan, yəni köksüzü köklü variantına gətir. Məsələn, 2-nin yerinə kökdə 4 yaz. Sıxılsın kökdə 3. 4-dən kiçik sana müsbət qalır, bildiniz? Məsələn, 5-in yerinə kökdə 25 yaz.
Bu da müsbət edir. Aydın bu formada yazacaksınız. Məsəl üçün bunu izah edeyim D variantına. Kök 6 7 çıxılsın, kök 6 9. 3'ün yerine kök 9 yaz. Bu da mənfi edir. Başarışsınız bu formada. Efendim, bu kök altında 2 vurulsun. 64 4'ün üzerinden. 4'ün üzerinden. 64'ün yerine yazabilirim. Misal olsun. 8'in kvadratı da bu. Hem de ki elə 8'in kvadratı yazadı. Bildiğimiz gibi. Yazabilirdik. Bunlar ixtisar gedir. Burada da kökdə 2 vurulsun. Kökdə 8. Bu da kökdə 16 eləyir. Buradan cevap çıxır 4. Başa düşdünüz bu var. Bunların 243 uşağı 3 üstünde 5'tir. 41 izah edelim. Üçüncü dereceden 3 vurulsun. Üçüncü dereceden 243 yerine 3 üstü 5 yaz. Üçüncü dereceden 3 üstü 5'e vuranda 3 üstü 6 eləyir. Bu da bundan ixtisarca qalır 2. Ne kalacak? 3 üstünde 2, 9 eləyəcək. Görsən kökün dərəcəsində heç nə qalmayıb. Ona göre kök itir avtomatik. 42 nömrəli sual. Bunun sual sayı nə qədərdir? 76. 4,19 uşaq 10'da 49 yazaq. Bax bu mənfi üstü 19. Bu 1 bölünsün mənfi A üstündə 9 vurulsun. B üstü 11 vurulsun. Kvadrat kökü aparır nə qalır? 49'da 10 vurulsun. A üstü 4'ün üstü 2, A üstü 8 eləyir. Bu kvadrat bu mötərizənin içində hər şeyə bir-bir aiddir. Aydınlığı her şey bir aittir. Vurulsun B üstünde mənfi 10. Bak 10'da 49, 49'da 10. Getdi bunlar ixtisar. Bu üstü təkdir. 1 bölünsün A üstü 9. Yani 1 üstü 9, 1 de A üstü 9. Mənfi de kalsın qabaqda. Çünkü üstü təkdir. Vurulsun B üstü 11. Bu məxrəzində 1 var. Vurulsun A üstü 8 de yuxarıdadır. Bu da 1 bölünsün B üstünde 10'du. B üstü 11, B üstü 10 getdi. Burada kaldı B. A üstü 8, A üstü 9 getdi. Burada kaldı A. Ve cevap ne olacak? Mənfi B bölünsün A. Aydın da. Bu da eynisidir. 44 nömrəli sual. Deyir, x 0'ına 1'in arası olsa hansı ifadənin qiyməti ən böyük olar? Uşaqlar, baxın 0'dan 1'in arası var. Bir de ki, 1'dən böyük vardır. 1'dən böyük olanda ən yaxşı, məsələn, bunu yerine rəqəm qoy 5 deyə bilərsən. Ən böyük soruşmur. Bunların içində, baxın 0'dan 1'in arasında olanda tərs nə olur? 1'dən böyük olanda necədirsə, onun tərs variantı da elə bir buradakı cavablardan biri olacaq. Məsələn, birdən böyük olsa, bunların hansının cavabı böyük olur? X kubunun düzdür. Eğer bu sıfırdan birin arasında yok, birdən böyük olsa, hansı cevap en böyük olabilir? X kubu. En böyük olasıydı. Bəs en kiçik hansı olasıydı? D variantı düzdür. Bu en böyük olasıydı. Bu ne olasıydı? En kiçik. Eğer birdən böyük olsaydı. Bizden ama sıfırdan birin arası olacak. Bu tersine de elbette. Sıfırdan birin arasında gelen tersine olur. İndi en böyük bu olacak. En kiçiği bu olacak. Başa çıkıyoruz. Şimdi en büyüğünü soruşur. D variantı. Anladınız neca? Birden böyle tapmak rahatlıkla da bakın da bilmiyorum. Altı numaralı sual. Bakın bu 0'dan 19'du. Görürsünüz. Hamısı 0'dan 19'du. Bu eğer 0'dan 19 yok. Birden böyle ədəd olsaydı necə olacaktı? Yani hansının kuvveti böyük o böyük olmayacaktı? Burada ama 0'dan 19, 0'dan 1'in arası. Bu tersinədir. Elə bil səndən ən kiçiyi soruşmur. Üstü ən böyük olan olacaq. Başa düşdünüz. Ən böyük hansıdır? 5'də 1, 1'də 4, 7'də 1. 3'də 1 de ən böyük. Ən böyük 3'də 1 de məcaviyyə var. Ha? Tersin olur da. Bir var ədəd olsun 0'dan 1'in arasında. Bir de var ədəd olsun 1'den böyük. Eğer 1'den böyükdə ən böyük olan 0'dan 1'in içində ən kiçiyi olan. Bildin necə? Məsələn, burada məsələn, düşün ki, əsası birdən böyük.
Düşünce 0,19 değil. 0,19'un yerine taş 2'dir. Eğer esas 0,19 yok, 2 olsaydı ne deyiz? Hansının kuvveti böyükse böyüdür. İndi burada en büyüğü budur. Ama bu 0,19'du. 2 değil axı. Demek bu en küçüğüydü. Bildiğin. 48 numaranın sonu. Ben size diyeyim ki A beraber de 2'de 1 üstü 2'de 1. B beraber de 3'de 1 üstü 3'de 1. C de beraber de buna. Bakın hamısının kök altı formu. A, kök altı formada göstereceğim. İkinci dereceden 2'de 1. B'yi de göstereceğim. Üçüncü dereceden 3'de 1. C'ni de göstereceğim. Bakın C ikinci dereceden 2'de 1 vurulsun. Üçüncü dereceden 3'te 1'dir. Anladınız. Hamısını gösterdim kök altı versiyede. İndi bunları müqayisə eləmək lazım. Müqayisə eləyəndə çox var. Əsasları eyniləşdir. Kökün dərəcələrini eyniləşdiririk. Kökün dərəcələri baxıram ki 2 3-dür. Eyniləşdirmə necə ola bilər? 6-ya gətirə bilərəm, düzdür? 6-ya gətirirəm. 6-ya gətirmək üçün nə edəcəm? Bunu 3-ə vuracağam, bunun üstünə kub yazacağam. Başa düşdük? Bunu 2-yə vuracağam, bunun üstünə kvadrat yazacağam. Bunu kuba yüksəldəcəm, bunu 3-ə vuracağam. Bunu 2-yə vuracağam, bunu da kvadrata yüksəldəcəm. 6. dərəcədən 1 böl 8. 6. dərəcədən 1 böl 9. Bu da neçə olacaq? 6. dərəcədən 1 böl 8 vurulsun 6. dərəcədən 1 böl 9. Yəni yekun cavab olacaq 6. dərəcədən 8-də 1, 9-da 1 olan 72-də 1. Kökün dərəcələri eyni olduğu üçün, dərəcələri eyni olduğu üçün hansı böyükdürsə o böyükdür, kiçik olan kiçikdir. Ən böyük hansıdır? Təbii ki 8-də 1. Ən böyük 8-də 1-dir, A-dır yəni. Sonra 9-da 1 böyükdür. Sonra 72-də 1 böyükdür. Aydın oldu sonra. 9 neynisidir? 50 nömrəli sual. Baxın, bunlar gedəcək, amma bu modulda çıxacaq. Bu özü çıxacaq. Bu isə modulda çıxacaq. Şərtdən nə desə onu elə. Şərt deyir ki, A mənfidir. Deməli moduldakıları mənfi çıxaracaqsan. Mənfi A. Mənfi çıxaracaqsan. Mənfi 2A üstə gəl A üstə gəl A. 2A 2A 0 eləyir. Aydındır. Altyazı 52 nömrəli sual. Yerli şahidlə müqayisə eləmək üçün dərəcələri eyniləşdirəcəm. Yəni bunu 4-ə vuracağam. Yaxınlaşdırım biraz. Baxın, bunu 4-ə vuracağım buranın. 12 olsun. Bunun üstüne ne yazacağım? 4. Bunu 3-ə vuracağım. 12 olsun. Bunun üstüne ne yazacağım? 3. Baxın indi. Deməli, A neyə bərabərdir? 12-ci dərəcədən 4 üstündə 4. B bərabərdir 12-ci dərəcədən 6-nın kubu. C bərabərdir 12-ci dərəcədən 280. Bak fikir verin, hamısının dərəcələri eynidir. Bütün köklərin dərəcəsi eynidir. İndi içində hansı böyükdürsə o böyükdür. Məsələn, 6-nın kubu 216 eləyir. Bu 280-dir. 4 üstü 4 də 256 eləyir. Ən böyük hansıdır? 280-dir. Ən böyük C-dir, sonra A-dır, sonra B-dir. Aydın bu qədər. 54 nömrəli sual. Evet. Valla kvadrat aparır modul daha çıxır, çıxılsın. Tək dərəcə olan da özü çıxır. Cüt olan da modulda, tək olan da özü. Tək olan da özü, cüt olan da modulda. A mənfi şərti verib. A mənfidir. Yəni moduldakıların hamısının mənfi çıxır. Hamısının mənfi çıxır. Yəni avtomatik nə olur? Hamısının mənfidir. Yaxşı, burada nə qədər A var? Nə qədər A var? Bax, ikinci dərəcədir. İkinci dərəcədən başlayıb, yüzüncü dərəcəyə qədər gedib. 2-dən 100-ə qədər 99 dənə ədəd var. Yəni 99 dənə A var, mənfi 99 A. Hamısı mənfi olduğuna görə toplayıram, qabağına mənfi işarəsi yazıram. Səbir olun, bitir. Kök altı 50-nin yerinə şöyle yazacaq nə? 25 vurulsun 2 kimi. 25'ten 5 çıxır. 5 kökdə 2 çıxılsın. 32'nin yerine 16 2 yazırıq. 4 kökdə 2. Bunda 4 vur 2 yazıram. 2 kökdə 2. Üstündən mənfi 2. Baxın. 5 kökdə 2'den 4 kökdə 2 çıxan kökdə 2 qalır. Kökdə 2'ni 2 kökdə 2'ye böləcəm.
mənfi 2. Bunlar getdi qaldı 1 bölü 2 üstü mənfi 2. Yerin dəyişir 2 üstü 2 eləyir 4. 57. X-i verib. Bizə deyir ki, bunu X-li ifadə elə. Onda mən kök 6 20-nin yerini yazıram 4 vurulsun 5 kimi. 2 kökdə 5 üstə gəl 4. Buradan 2-ni mərkəzə xaricdən çıxarıram. Kökdə 5 üstə gəl 2. Kökdə 5 üstə gəl 2 X-dir. Deməli cavab nədir? 2X. Yəni bu nəyə bərabərdir? 2X-in. X-li ifadə elədim yəni. 50 nəyin olsun? Ha, bir dakika. Şu sualın şərti başqadır. Deməli, buradan bu nəyə bərabər? Y nəyə bərabər idi? 2 vurulsun, kökdə 5, üstə gəl 2-yə. Deyil, ədədin tərsi ilə. Bunun tərsi nədir? 1 bölünsün, kökdə 5, üstə gəl 2. Bunu da deyil, bunun hasilini tap. 2 vurulsun, kökdə 5, üstə gəl 2. Bunlar ixtisar gelir. Cavab olur nə? 2. Son sualdır. Son sualdır. Diqqətinizi dinləyək. Şu an qüvvət dərəcə cütdür. Cüt olanda modulda çıxır. Bu təkdir. Olduğu kimi çıxır. Bu isə kvadrat çöldədir. Bu artıq kökün altında nə varsa özü çıxır. Yəni daha modula ehtiyac yoxdur. Amma diqqət elə. Kökün altında 2 çıx A var. Bu 100% müsbət olmalıdır. Yəni bu şərtiyyatdan çıxartma. Buradan mənfi 2-ni keçir sağ tərəfə. Hər tərəfi mənfiyə bir işarə dəyişdi. A-ya verəcəyin qiymətlər ancaq 2-dən kiçik bərabər olmalıdır. Buna deyirlər gizli şərt. Yəni bu şərt sənə vermir. Buna deyirlər gizli şərt. Yəni bu şərt sən özün tapırsan ki, gizli şərtdir. A 2-dən kiçik bərabərdir. A 2-dən kiçiksə, 2-dən kiçik ədəddən 3-ü çıxana nə qalır? Mənfi. Deməli, sən modulu, baxın, sən modulu öz başına ata bilmərsən. Şərt olmalıdır ki, sən modulu açasan. Biz artıq şərti bildik ki, 2-dən kiçikdir. 2-dən kiçik ədəddən 3-ü çıxanda mənfi qalır. Mənfi olduğuna görə bunun yeri dəyişir. Qalanlar olduğu kimi qalır. Deməli, A 2-yə A-lar gedir. 3-dən 2-2-4 edir cavab. Altyazı M.K.